Gəncəbasar, Bakı, Şəki, nə qədər rayon varsa, hamısı burada olmağa hazırdır. Bəyəxdir, olmağa da demək lazımdır, fakt burada olublar. Çünki baş prezidentin əmrini gözləyirik. Eləcə sadəcə olaraq əmr versin ki, ora keçək. Tovuzun Ağdam kəndi artıq polislərin ciddi nəzarəti altındadır. Bunu Kanal 13-ün əməkdaşı Tovuz rayon Ağdam kəndindən hazırladığı reportajda bildirib. Əməkdaşımız əlavə edir ki, sərhəd ərazidə bir müddətdir sakitlik davam edir və atışma səsləri gəlmir. Biz hazırda Tovuzun Ağdam kəndindəyik. Bildiyiniz kimi bir neçə gündür ki, böyük döyüşlərə şahidlik edən Ağdam kəndi artıq həm polislərin ciddi nəzarəti altındadır və eyni zamanda da bizim postlarda duran iki də əskərlərimiz demək olar ki, düşmənə hər dəqiqə layiqli cavab verməklə bərabər eyni zamanda da postların lazımı səviyyədə qoruyur və kəndin də təhlükəsizliyi tam olaraq nəzarət altındadır. Təbii ki, böyük bir yol qət edərək biz artıq Tovuz rayonunun Ağdam kəndinə çatanda yolda bir neçə sakindən təbii ki, yolun hansı tərəfdən getdiyini soruşanda onlar bizə bəzi təlimatlarını verdilər. Bu da onu göstərir ki, artıq istər Daxili İşlər Naziri, istər Müdafiə Naziri və digər güc orqanlarının buradakı sakinlərlə normal şəkildə işləyib və onlara öz təlimatlarını verib və bu da təbii ki, hər bir insanın, vətəndaşın təhlükəsizliyini qorumağa imkan verir. Onu da bildirək ki, artıq bugün günorta saatlarından sakinlərin bildirdiyinə görə atışma bir qədər səngiyib, demək olar ki, itkilərimiz də yoxdur, çox şükürlər olsun. Amma onu da bildirək ki, generalımız dünyasını dəyişəndən sonra, şəhid olandan sonra artıq Azərbaycan ordusu düşmənin əsas hədəflərini demək olar ki, tamamilə məhv edib və Müdafiə Nazirinin yaydığı videolarda da bu özünü açıq şəkildə göstərir. Sonda onu da bildirək ki, biz Tovuzun digər yerlərindən istər sərhəddən bir neçə kilometr uzaqda, bir 10 kilometr qırağda olan istirahat mərkəzləri, çayxanalar, digər restoranda olan həyatda biz çəkib sizə göstərərik. Onu da bildirək ki, heç bir fərq yoxdur. İnsanlar həyatını davam etdirir. Burada həyat davam edir. İnsanlar çox xoşbəxt şəkildə yaşayır. Çünki onu da ona görə qeyd etmək istəyirəm ki, sosial şəbəkələrdə bəzi məlumatlar yayılır ki, insanlar güya ki, cəbhədən uzaqlaşıb. Xeyr, heç bir belə bir fakt biz görmədik. Baxmayaraq ki, harca bir saatdır Tovuzdayıq. Təbii ki, digər maraqlı məlumatlarda qarşıdakı saatlarda çalışaraq ki, sizin diqqətinizə çatdıraq. Əməkdaşımız yerli sakinlərin əsgərlərə ərzaq yardımı etdiklərini və Ali Baş Komandanın əmrini gözlədiklərini bildirib. Allahdan arzu edirəm ki, bütün vayenimizi, bütün əsgərlərimizi, soldatlarımızı qorusun. 30 ildir ki, torpaq ermənidədir. Mən istəyərəm Ali Baş Komandanın əmrini gedim döyüşüm, nənə, canımı qalanını doğru çürüdüm. Bu səngiməyi dünənlə səngiyib, səngiməklə. Amma biz Tovuzda olaraq dünəndən bəri yatmırıq. Evimizdə, işimizdə, ailəmizdə, uşağımızda, evimizdə, işimizdə buluşuq. Büyük gündə yolda durmuşuq, sərhəddə durmuşuq, durasıyıq da. Bizim kimi də Gəncə, Tovuz, Bakı, Qazaq, Aqstafa zonasının hamısı biz nə tər durmuşuq eləzədə durmalıdır. Durur da və hər bir yerdən köməkdarı, suyu, hər şeyi. Amma biz Allahdan bizə şeyi diləyirik ki, sakitlik olsun. Amma bir şeydən də diləyirik ki, bu havaya kimi gedir. Ölümə getməyə hazırıq. Ölümə getməyə hazırıq. Çünki Gəncəbasar, Bakı, Şəki, nə qədər rayon varsa, hamısı burada olmağa hazırdır. Bəyəxdir, olmağa da demək lazımdır, fakt burada olublar. Çünki baş prezidentin əmrini gözləyirik. Eləcə sadəcə olaraq əmr versin ki, ora keçək. Cəm eləmişəm hər birini, Ağdam kəndindən, Tovuz rayonundan, hansı bölgəsindən lazımdırsa, pulsuz aparmağa biz qadirik. Çox sağ olun. Biz, bizdən olan köməkdarıq budur. Prezident canım İlham Əliyevdən xahiş edirəm ki, lazımdır, səfərbərdə eləsin. Bir qarşını verməyib, verəsində döyün. Mümkün döyün. Qardaş, bunun hamısını padişah, bunu bizə dövlətimiz tələb eləmir. Bu bizim ürəyimizdən gələndir. Ha. Hamımız kənd uşağıyıq. Gücümüz çatan eləmişik, eləyicik də. Allah. Hamımız çatan uşaqlarıq, əlimizdən bu gəlir, bunu eləyicik, eləmişik, eləyicik.
Bu harbədə iştirak edən qardaşımızdır. Burada qardaşım, belə şəhid qardaşım. Tut gəlmişik. Tut tut. Kardeşimiz var arkasında duruyor. Gelsin özüm gelmişim buraya. Çok sağ ol. Kardeş, bizde ne var? Burada yatan bizim balalarımızdır. Bizim kardeşlerimizdir, bizim öğümüzdür. Cenab-ı Hak. Hadi hadi hadi. Ne lazım da uygununda duran? İnşallah Cenab-ı Prezident emrinde lazımı görəndə görəcək. Cenab-ı Prezidentin emrini gözləyirik kardeş. Ölməyə hazır. Emrini. Erməni dirəsi kimdir ki bizim balalarımızı yaxın. Kardeş biz ona hazır. Bu torpaqlar bizim olacaq. Cenab-ı Prezidentin emrini gözləyirik. Ekstrasens Nadim Əlixanov da əskərlərə dəstək olmaq üçün Tovuz rayonuna gəlib. Ekstrasens vəziyyətlə bağlı öz fikirlərini bölüşüb. Çox gözəl bir anla rastlaşmışdır. Gəlirik, belə yerli sakinlərlə rastlaşdıq və bura yardım aparan könüllü cəmaatla rastlaşdıq və bunlar təbii ki, canından gələn sözləri dedi. Mən çox sevinirəm, bizim belə bir malımız var, belə bir dövlətimiz var. Çox gözəl bir şeydir, belə bir iş yaşamaq. Biz bura gələrkən təbii ki, bu ışıqlar olmamaq, biraz qorxurduq var ki, iş yaşayırdıq. Amma mən bura gələndə, gələndən əvvəl bilirdim ki, heç bir bir şey hiss etmedik. Biz yolda olanda bizim dediğimiz her şey vayna diyorlar. Müharibə. Müharibə o şey dayandırılır. İnşallah Allah'ın hükmüyle elə hiss edirəm zaman gələcəklər bizim torpaqlarımızda biz sahib çıxacağız. Lazım olan vaxtında özü bizdən yaxşı bilir nə vaxt qərar vermək lazımdır. Hiss edirəm ki o da yaxın müddətdə bu hiss edirəm ki yaxın müddətdə o da öz qərarını verəcəklər. Əmri verəcəklər, irəli və biz öz torpaqlarımızda alacağıq. İnşallah o da onun da şahidi olacaq. Tabii olaraq hal-hazırda yəqin ki... Ekstrasens kimi bu, ümumiyyətlə, bu Qarabağın, ümumiyyətlə bu Tovuzda atışmanın sonunu nə ilə görürsən və nə vaxt bitəcək? Tovuzda biz orada irəli gedib nəsə alası təbii ki, bəncə... Çünki biz öz sərhədlərimi qorumalıyıq, düzgün eləməyib mələmdədiyi hərəkət və biz bu cür oyların elədiyicə o oyunlara özlərini yaxşı çıxartmalıyıq. Mən hiss etmişdim bunun bir ay qabağı, bir neçəl mən qabağı demişdim ki, bu atışmaların başlarında olacaq. Və indi hiss edirəm ki, inşallah bu bizim bitirilmiş torpaqların bir xeyli hissəsi biz bu yaxın zamanlarda döyüşlər başlayaraq əldə edəcəyini hiss edirəm. Mənim hissimdir, fikrimdir. Cənab Prezident inşallah yaxın zamanlarda özünə uyğun gördüyü zamanında, çünki hər şeydə olmur ki, ala gedildi. Yəqin o da cəmaatı düşünür, hər bir şeyi düşünür, götür qoy eləyir. Və yaxın zamanda hiss edirəm ki, əmr verəcəklər və bu müharibədə də biz qalib çıxacaq.